2023-cü ilin 9 ayının nəticələrinə əsasən tədiyə balansının ən vacib maddəsi olan cari əməliyyatlar balansında ümumi daxili məhsulumuzun 12.5% həcmində, yəni 6.7 milyard dollarlıq profisit yaranmışdır. Eyni dövrdə tədiyə balansının digər vacib maddəsi olan kapital və maliyyənin hərəkəti hesabında 400 milyon dollarlıq, yəni 0.4 milyard dollarlıq profisit yaranıb. Bu isə ehtiyat aktivlərimizin 6.4 milyard dollar artımını şərtləndirmişdir. Bir metodoloji məsələni nəzərinizə çatdırmaq istəyirəm. Ehtiyat aktivlərinin 6.4 milyard dollar artdığını dedikdə, biz burada BPM 6, yəni Balance of Payments 6-cı nəşrinin qaydalarına görə yenidən qiymətləndirmə və məzənnə dəyişiklikləri bu ehtiyat aktivlərinin dəyişimində nəzərə alınmır.